Gürcüstanın baş naziri Qarabaşviliyə qarşı parlamentin qarşısında mitinglər keçirilir. Baş nazir İrakli Qarabaşviliyə qarşı keçirilən çoxsaylı aksiyalar Rustaveli prospektində parlamentin qarşısındakı hökumət administrasiyasının binasının həyətində baş tutub. Vətəndaşlar Gürcüstan Ukrayna deyə qışqırır. Baş nazirin istifasını tələb edirlər. Qeyd edək ki, bu aksiyalar Gürcüstan hökumətinin Rusiyanın işğalçılığına rəğmən ona qarşı sanksiyalara qoşulmayacağını açıqladıqdan sonra vüsət alıb.